8, 9, 10, 11. sinif şagirdlerinin nəzərinə. Zəfər kursları repetitor müəllimləri ilə hazırlıqlara start verdi. Bir fən cəmi 47 manatdır. Hazırlıq proqramının müddəti 5 ay davam edəcək. Bu kampaniyada sizin istədiyiniz bir və ya bir neçə fənni seçmə imkanınız var. Siz də Zəfər kurslarının repetitor müəllimləri ilə hazırlaşın. Buraxılış və qəbul imtihanlarında yüksək bal toplayın. Diqqət, diqqət! Zəfər kurslarının son sınav imtihanında hazırlaşdığı fənn üzrə maksimal nəticəni əldə edən şagirdlərə ödədiyi məbləğin 50% mükafat kimi geri qaytarılacaq.